O ki, Quran ayəsində oxuyuruq. Ya əyyətühən nəfsul mutmainnə irci'i ilə Rabbiki raziyətən mərziyyə. Ay, Allah'a sığınan nəfs və əmin olan nəfs. İrci'i ilə Rabbik. Ömür qutardı. Qayıd Allah'a tərəf. İnna lillah və inna iləyhi raciun. Qayıd Allah'a tərəf. Amma necə? Raziyətən mərziyyə. Həm sən razısan ondan, həm o razıdır səndən. Raziyə, yəni sən razısan. Mərziyyə, yəni sən qəbul olubsan. Onun rizayəti var sənə. Sən axır saatda gözü bu dünyadan ki yumdun, bu ayənin mənasında deyirlər bunu. Gözü bu dünyadan yumdun, o dünyaya ki açıldı, gördün Allah'ın fəzlin, kərəmin, çünki biz indi görmürük ki. Baxırıq, mən səni görürəm, sən məni. Başqa şey görə bilmirəm. Amma elə ki, axır saat oldu, axır saat başın arxası dəydi yerə. Bildin ki, qutarırsan. Bəzən bilmir. Deyir, xəstəyəm, inşallah düzələcəyəm, dava, dərman, həkim, belə, bu fikirlərdən. Amma gəlir, çatır bir yerə ki, başa düşür ki, qutardı. Başa düşəndə bu tərəfdən kəsilir. Ustadlar deyir, Allah'ıma rəhmətlik, yer yatmışdır, bizdən neçə aydır bundan dərs oxuyuruq. Fəlsəfə, irfan, fiqh, hər nə öyrənirlər. Deyir, biz başın üstündə oturmuşuq. İkisi də mənə danışıblar, ikisi də bir yerdə. İkisi də yaşayırlar indi. O şagirdləri, tələbələri ki, onun başının üstündə olurlar. Bir ömür ondan dərs oxuyublar. Deyir, axır saatında, deyir, yatmışdı, biz də elə oturmuşduq ətrafında. Hərdən biz bir iki kəlmə danışırdıq, hərdən o bir iki kəlmə danışırdıq, xəstələnmişdi. Deyir, biz ona bir xahiş elədik. Dedik ki, hiss elədik ki, dayı bu sağalmayacaq. Həkimlər də demişdi. Deyir, biz onun hər saniyəsindən istəyirdik ki, nəsə istifadə edək, bəhrələnə. Deyir, dedik ki, ağa, yenə bizə bir şey buyur. Yenə bir şey deyil. Bir cümlədən olsa bizə deyil. O özünə başa düşmüşdür. O da bilirdi ki, mən hara gedirəm. Və bunlar niyə məndən istəyir? O bilirdi. Deyir, ta biz bunu dedik, baxdı bizə. Dedi ki, murabədə, murabədə, murabədə. Bir iki dəfə deyəndən sonra deyir, baxdı bir yerə. Bir yerə baxanda elə bildi ki, bu nəsə görür. Gördü, murabədə deyə ora baxa-baxa deyir, qutardı. Yəni görsəndi gözünə. O şeylər ki, qabaqcada hərdən bəhsin özü görürdü. Murabədə bilirsiniz nədir? Axır sözü Əllamənin qıdı, murabədə. Yəni ki, nəzarəti özünüzdən götürməyin. Yəni özünüzə nəzarət edin. Yəni özünüz yadınızdan çıxmayın. Hər gün özünüzə nəzarət edin. Muraqibə edin. Muraqibə, muraqibə. Deyir, bunu da dedi, üç dəfə bunu dedi, ondan sonra dedi muraqibədə. Özü də deyirdi, hər gün. Günüz özümə müraqibətim, nəzarətim az olanda, o gecə deyir, halımdan bilirəm. Ki, bugün mənim halım fərq edir. Odur ki, insan axır saatında bir şey görür. Nə görür? O yerə ki, gedir, onu görsədirlər. Elə ki, o görsənir, dil bağlanır. Danışmaq mümkündür. Gördüklərindən danışaq, onu qoymazlar danışaq. Elə ki, görür, ondan sonra istəyir ki, geçsin. Əzrail dayanır qabağında, deyir, narahat olma. Səni tapşırırlar. Heç narahat olma. Mən gəlmişəm, bugün ata-ana necə mehribanıdır sənə, ondan mehriban görəcəksən məni. Ondan sonra deyirlər, Həzrəti görür. Elə ki, Peyğəmbəri
Əlinin cəmalını görür, ondan sonra tələsir. Deyir ki, tez ol, tələsir ölməyə. Çünki gördü. Amma madem ki görməyib, narahatdır. Bir alim deyirdi, bir şey də yoxdur ya burada. Öz edin deyirdi. Bir şey də yoxdur burada, qocalmışdı. Amma niyə görə adam heç ürəyi istəmir ki, gedəm ora? Bir nəfər deyildi mi? Nəyə görə də ürəyi istəmir gedəm ora? Burada da bir şey yoxdur ya, deqalımda. Amma oranı da istəmir. O əməli ki, insanda var, axırda o görür. O görmək insanın talihini təyin edir. Elə ki, onu görür, razı qalır Allah'tan. Raziyətənin mənası deyil, o deyil. Oradakı gördü, Allah'tan ki, razı qaldı, ondan sonra Allah da bundan razıdır ki, bu öz ubudiyyət vəzifəsinin borcun yerinə getirir. Allah hamımızdan qəbul eləsin inşallah. Amin. Pərverdigar aləm inşallah bizi Xanım Fatimə Zəhradan ayırmasın. Xanım Fatimə Zəhranın nuraniyyətindən hamımıza kəramət etsin.